Recep ayının 15'i Muaviye'nin helak olması. Yezid, Mədinə valisi Vəlid ibn Utbə ibn Əbu Süfyana məktub göndərir ki, İmam Hüseyni beyyət etməyə məcbur etsin. Küfərlərin yazdığı 1200 dəvət məktubunun imama yetişməsi. Rəcəb ayının 28-i İmam Hüseynin Peyğəmbər şəhəri Mədinədən xaric olması. Şaban ayının 3-ü İmam Hüseynin Məkkəyə yetişməsi. İmam Hüseyn Məkkə-i Mükərrəmədə 120 gün qaldı. Şəvval ayının 5-i Müslim ibn Əqilin İmam Hüseynə beyyət almaq üçün Küfəyə yetişməsi. Küfənin öndə gedənləri İmam Hüseynə sədaqət göstərərək ona beyyət etdilər. Müslim ibn Əqilə beyyət edənlərin sayı 18 min yaxud 25 min nəfərə yetişdi. Bəziləri bu rəqəmin 40 min olduğunu da söylüyor. Müslim ibn Əqil İmam Hüseynə Küfəyə gəlməsi üçün təşviq edən bir məktub göndərdi. Zilhiccə ayının 8-i İmamın Məkkədən çıxması. Zilhiccə ayının 9-u Müslim ibn Əqilin şəhid olması. Zilhiccə ayının 22-si Meysam Təmmarın şəhadəti. Məhərrəm ayının 2-si İmam Hüseynin Kərbəlaya yetişməsi. Məhərrəm ayının 10-u İmam Hüseynin şəhadətə yetişməsi. Məhərrəm ayının 13-ü, Kərbəla şəhidlərinin bədənlərinin İmam Səccad tərəfindən dəfn edilməsi. Məhərrəm ayının 13-ü, Kərbəla əsirlərinin Küfə sarayına yetişməsi. Səfər ayının 1-i, əsirlərin Şama yetişməsi. Əsirlərin bir həftə Şamda qalmaları. Səfər ayının 20-si əsirlərin Kərbəlaya yetişməsi və İmam Hüseynin mübarək başının dəfn olunması. Rəbiul əvvəl ayının 1-i Kərbəla əsirlərinin Mədinə şəhərinə yetişmələri.